Bugün Hyatt Regency Otelinde Açıq Cəmiyyət İnstitutu Azərbaycanın Dövlət Müstəqilliyi gününə həsr olunmuş Palliativ Yardım Ləyaqətli Həyat Fəlsəfəsi mövzusunda dəyirmi masa keçirib. Forumda palliativ yardımın milli qanunvericilik, təhsil, səhiyyə sistemində yeri, beynəlxalq təcrübə müzakirə edilib. Palliativ yardım sağalmaz xəstəlik diaqnozu qoyulmuş xəstələrin həyatını yaxşılaşdırmaq məqsədi ilə onlara və ailə üzvlərinə göstərilən çoxsaylı xidmətlərin əlaqələndirilmiş, uzlaşdırılmış sistemidir. Belə ki, ölüm ayağında olan xəstələrə bütün tələblərə cavab verən tibbi, mənəvi, psixoloji yardım edilməli, sosial xidmətlər göstərilməlidir. Dövlət Statistika Komitəsinin məlumatına görə Azərbaycanda hər ailə orta hesabla 10 ildə bir dəfə sağalmaz xəstəyə qulluq edir. Palliativ yardım hər bir xəstənin ağrılarının azaldılması ömrünün son günlərini ləyaqətlə yaşaması deməkdir, deyə Açıq Cəmiyyət İnstitutu İctimai Səhiyyə Proqramının direktoru Leyla Əliyeva bildirib. Yer üzündə hər il sağalmaz xəstəliklərdən 50 milyon insan dünyasını dəyişir, onların 35 milyonu ömrünün sonunu ağrılar içərisində və ya tənha şəraitdə başa vurur. Azərbaycan Milli Məclisi oktyabrın 25-də sosial xidmətlər haqqında qanun layihəsini ikinci oxunuşda müzakirə edəcək. Sənəddə iki maddə palliativ xidmətlərə həsr edilib. Səhiyyə Nazirliyi ilə əhalinin sağlamlığı haqqında qanuna yenidən baxılması barədə razılıq var. Bu qanunda bir fəsil palliativ yardıma həsr ediləcək. Çalışacağıq ki, 2013-cü ilin dövlət büdcəsində palliativ yardım və xidmətlər üçün vəsait ayrılsın, deyə Milli Məclisin Sosial Siyasət Komitəsinin sədr Mavini Musa Quliyev qeyd edib. Azərbaycanda 45 min nəfərin palliativ yardıma ehtiyacı var. Onlardan yalnız 7 min onkoloji xəstə və AIDS xəstələri ağrı kəsicilərlə təmin edilir. Amma ehtiyacı olan hər bir insana palliativ yardım və xidmət göstərilməlidir. Maraqlıdır ki, Azərbaycan ağrı kəsicilərin istifadəsinə görə dünya dövlətləri arasında sondan 36-cı yeri tutur. Bu, Azərbaycan insanının ağrıya daha dözümlü olması demək deyil. Ağrı kəsici dərmanların verilməsi və palliativ yardımın təşkili sahəsində vəziyyətin göstəricisidir ekspertlərin rəyi belədir. Onlar hesab edir ki, qərb ölkələrində olduğu kimi Azərbaycanda da ağrı dərəcəsi tətbiq edilməlidir. Bu, ağrıların obyektiv qiymətləndirilməsinə və ağrının dərəcəsinə uyğun ağrı kəsici vurulmasına imkan yaradır.